Ölkə və dünya iqtisadiyyatında baş verən xəbərləri təqdim etməsi üçün qonşu studiyada olan həmkarım Rasim Şərifova bağlanırıq indi. Salam Rasim, buyurun. Hər vaxtın xeyir olsun Günel. Təşəkkür edirəm Günel. Bəli, bugün üçün maraqlı xəbərlərimiz var və biz ayrılan vaxt ərzində bu xəbərləri tamaşaçılarımıza çatdırmağa çalışacağıq. Təbii ki, biraz sonra. Beləliklə, ölkə və dünyada baş verən ən son iqtisadiyyat xəbərlərinin təqdimatı ilə efirdə Economics'dir. Böyük Britaniyanın keçmiş baş naziri Tony Blair, Azərbaycan qazının Avropaya nəqli üzrə BP-nin başçılıq etdiyi konsorsiumun məsləhətçisi təyin olub. Bu barədə Financial Times şahdəniş layihəsinə yaxın mənbəyi istinadən yazıb. Mənbə bildirir ki, Tony Blair BP-nin keçmiş icraçı direktoru Peter Sutherland'in daxil olduğu məsləhət qrupuna işə cəlb olunub. 45 milyard avroluq layihə Azərbaycanın şahdənizçi yatağından hasil olunacaq qazı TANAP və TAP kəmərləri ilə Avropaya nəql etmək, bununla da Avropanın Rusiya qazından asılılığını azaltmaq üçün nəzərdə tutulub. Mənbə deyib ki, Cənub dəhlizinə 7 ölkə cəlb olunduğundan ortaya çox sayılı normativ və ekoloji problemlər çıxa bilər. Ölkəyə avtomobil ixalı kəskin azalıb. Dövlət Statistika Komitəsinin hesablamasına görə bu ilin 6 ay ərzində 34.359 nəqliyyat vasitəsi gətirilib. Yəni keçən il müvafiq dövr ilə müqayisədə 13.500 ədəd az. İdxalın təqribən 31.000 minik avtomobillərinin payına düşüb. Ümumilikdə 2013-cü ildə Azərbaycanın 104.000-dən çox nəqliyyat vasitəsi gətirilib. Azərbaycanda qızıl hasilatı 55% artıb. Yəni, bu ilin yanvar-iyun aylarında 841 kiloqram qızıl çıxarılıb. Gümüş hasilatı isə kəskin aşağı düşüb. Qeyd olunan dövr ərzində bu metalın hasilatı 193 kiloqram olub. Bu isə 41% eniş deməkdir. Hazırda Azərbaycan qiymətli metal hasilatı Gədəbəy və Naxçıvanda aparılır. Xarici xəbərləri nəzər yetirək, Microsoft şirkəti əməkdaşlarını kütləvi ixtisar etməyə başlayıb. Şirkət son 5 ildə ilk dəfə olaraq bununla bağlı qərar verib. Proqram təminatı üzrə ixtisaslaşan bu Amerika istehsalçısı gələn il ərzində öz işçi personalının 14%-ni, yəni 18.000 nəfər işdən azad etməyi planlaşdırır. Bununla bağlı işçilərə təzminat ödənilməsi də nəzərdə tutulub. Bu addımı atmağımızın bir sıra səbəbləri var. Əsas səbəb isə Nokia şirkətinə tam sahib olduqdan sonra fəaliyyətimizin optimallaşdırılmasına zərurətin meydana gəlməsidir. Microsoft bir-birini təkrarlayan departamentlərin sayını nəzərə çarpacaq dərəcədə azaltmalıdır. Optimallaşma prosesinə təqribən 1,1-1,6 milyard dollar tələb olunur. Dünya birjalarında maraqlı qiymət tendensiyası nəzərə çarpır, birlikdə nəzər yetirək. Beləliklə, dünyanın neft bazarlarında mənfi tendensiya baş verib hal-hazırda. Bütün markalardan olan qara qızıl ucuzlaşıb. Light neftinin bir bareli 103 dollar 67 sentə satılır, yəni 0,3% artım edib. Brent neftinin qiyməti isə 108 dollar 32 sentdir. Bu isə 0,12% ucuzlaşma deməkdir. Qızılın qiymətində bu sahədə 0,32%lik eniş qeydə alınıb. Sarı metalın bir unsiyası hazırda təqribən 1314 dollara təklif olunur. Gümüşün qiymətində 0,43%lik eniş var. Bu metal indi 21 dollara satılır. Platinin qiyməti 1491 dollara düşüb. Palladium, mis və alüminium da ucuzlaşıblar. Amerikanın aparici qiymətli kağızlar bazarında əsasən eniş qeydə alınıb, yalnız Nasdaq 100 artım edib. Avropa bazarlarında kəskin azalma müşahidə olunur, təxminən 1%-ə yaxın. Yaponiya Nikkei 225 indeksi isə 0,85% ucuzlaşıb. Nəhayət, valyuta bazarları ilə bağlı hal-hazırda bu bazarda vəziyyət belədir. Avro dollar 1,35-22-yə mübadilə olunur. Dollar yen 101,32-dir, funt sterling dollar 1,71-ə bərabərdir. Azərbaycan Mərkəzi Bankının rəsmi valyuta məzənələri dollar 78 qəpik yarım, avro 1 manat 6 qəpik, Rusiya rublu 2,2 qəpik, Türk lirəsi isə 37 qəpiyə yaxındır. Bugün olan iqtisadi xəbərlərimiz bu qədər. Günədir, buyur söz yenidən sənindir.